Azərbaycanın yerli ekspertleri, hüquq müdafiəçiləri, Vətəndaş və İnkişaf Partiyasının lideri Əli Əliyevin hərbiçi Emil Cəfərovun şikayəti üzrə 5 ay müddətinə azadlıqdan məhrum edilməsini Azərbaycanda diffamasiyaya qarşı mübarizəyə təkan verdiyini deyirlər. Eyni zamanda təhqir var, təhqir. Hüquqşünas Ələsgər Məmmədli hesab edir ki, Azərbaycanda diffamasiya haqqında qanun qəbul edilməlidir. Məsələ bundadır ki, Azərbaycan hökuməti bu, xüsusən diffamasiya iddialarının cinayət məsuliyyət daşımasını zaman-zaman onunla əlaqələndirir ki, Azərbaycanda belə bir atasözü var, söz yarası, qılınç yarası sağalar, söz yarası sağalmaz. Və əslində isə reallıq bu deyir, reallıq daha çox praktikada iddiaları qaldıran tərəflərin statistikasına baxanda bizim son 15 illik statistikada görürük ki, 85% ictimai fiqurlar siyasətçilərdir iddia qaldıranlar. Bu da onu göstərir ki, bunun cinayət məsuliyyəti olub, bir çox halda tənqid və tənqidin sərhəddini aşan böhtan və yaxud da sərt tənqid məsələsində narahatdır rəsmi qurumlar və onlar bunu məhz cinayət təqibi ilə dayandırmağa meyillidirlər. Əslində, qəbul olmamasının səbəbi budur. Bu, daha çox məmurları qoruyur, daha çox siyasətçiləri qoruyur, daha çox informasiyaları gizlədən büdcələri, büdcə talayanları qoruyur. Beləliklə, onlar haqqında hətta ehtimalları və yaxud da təsdiq olunmamış məlumatları belə yaymaqdan çəkindirir. Öz növbəsində Azərbaycan Milli Məclisinin İnsan Hüquqları Komitəsinin sədri millətvəkili Zahid Oluc Amerikan səsinə deyib ki, diffamasiya ilə bağlı Avropa Şurasına daxil olan ölkələrin heç də hamısında qanunvericilik aktı qəbul edilməyib. Lakin buna baxmayaraq komitə olaraq bu istiqamətdə müxtəlif planlar var. Mən düşünürəm ki, diffamasiya məsələsində ilk növbədə medianı, cəmiyyəti, müvafiq hakimiyyət institutlarının hazırlanması gərək olardı. Bu istiqamətdə komitə olaraq bizim müxtəlif planlarımız var. Ümidvaram ki, qarşıdakı dönəmdə biz bunu reallaşdıra biləcəyik. Bəs diffamasiya nədir? Diffamasiya başqasının şərəf və ləyaqətini alçaldan, həqiqətə uyğun olmayan məlumatın yayılmasıdır. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin böhtan və təhqirə görə məsuliyyəti nəzərdə tutduğu 147 və 148-ci maddələrin Cinayət Məcəlləsindən çıxarılması Azərbaycanın Avropa Şurasına qəbul olarkən üzərinə götürdüyü öhdəliklərdən biridir. Lakin hələ də icra edilməyib. Üstəlik 2019-cu ildə Azərbaycanda böhtan və təhqirə görə cinayət məsuliyyətinin tətbiq dairəsi genişləndirilib. Müstəqil media nümayəndələri indiyə kimi Azərbaycanda bir neçə dəfə diffamasiya ilə bağlı qanun layihələri hazırlasalar da qəbuluna nail ola bilməyiblər. Media ekspertləri qeyd edir ki, qanuna edilən əlavələrdən sonra son illər Azərbaycanda vətəndaşlara, ictimai siyasi xadimlərə, jurnalistlərə qarşı diffamasiya ittihamları çoxalıb. Ərvanə Bayramova, Bakıdan Amerikanın səsi üçün.